Akhlışlar nazirliyi Baş narkotiklərlə mübarizə idarəsinin əməkdaşları tərəfindən sentyabrın 12-sində həyata keçirilən növbəti uğurlu əməliyyat tədbiri nəticəsində qaçaqmalçılıq yolu ilə küllü miqdarda yüksək təsir edici xassiyə malik narkotik vasitə və psixotrop maddələrin ölkə-arasına gətirilərək reallaşılmasının qarşısı alınıb. Baş idarə əməkdaşlarının əldə etdikləri məlumat əsasında Qara Dağ rayonu ərazisində keçirdikləri əməliyyat zamanı paytaxt sakini Adil Eyvazov və Cəlləbəd rayonu sakini Heyal Guliyev saxlanılıblar. Adil Eyvazovun idarə etdiyi avtomobilin yük yerinə baxış zamanı bağlamalarda ümmi çəkisi 86 kq-dan artıq olan narkotik vasitə və psixotrop maddə. O cümlədən 61 kq-a yaxın heroin, 10 kq-dan artıq tiryək və 15 kq 299 qram metamfetamin aşkar olunaraq götürülüb. Qeyd edək ki, aşkar edilən həmin narkotik vasitə və psixotrop maddələrin Qara bazarda qiyməti təxminən 8 milyon manatdır. Araştırma zamanı müəyyən olunub ki, bu şəxslər şahsiyəti istintaqa məlum olmayan Milad adlı qonşu dövlətlərdən birinin vətəndaşının qaçaqmalçılıq yolu ilə Azərbaycan ərazisinə keçirdiyi küllü miqdarda narkotik vasitə və psixotrop maddəni Cəllabad rayonu Sulu Çeşmə kəndə ərazisində gizlədilən yerdə qəbul ediblər. Xəyalquliyev və Adil Əvazov narkotikləri Bakı şəhərində satışını təşkil etmək məqsədi ilə götürüb paytaxt istiqamətində hərəkət Dən zaman baş idarə əməkdaşları tərəfindən tutulublar. Sorğu zamanı Xeyalquliyev və Adil Eyvazov bir müddət əvvəl də həmin şəxsin ölkə-arası qaçaqmalçılıq yolu ilə göndərdiyi 10 kq-dan artıq narkotik vasitəni qəbul etdiklərini bildiriblər. Fakla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, Adil Eyvazov və Xeyalquliyev tutularaq istintaqa cəlb olunublar. Cinayət işi üzrə zəruri istintaq və əməliyyat-axtarış tədbirləri davam etdirilir.